Ukraynanın nüfuzlu xəbər portalları prezident İlham Əliyevin fevralın 26-sında yerli və xarici media nümayəndələri üçün keçirdiyi mətbuat konfransı və işğaldan azad olunan ərazilərimiz barədə məqalələri geniş işıqlandırır. Ukraynanın UNIAN İnformasiya Agentliyi və digər xəbər portalları prezident İlham Əliyevin mətbuat konfransında səsləndirdiyi fikirlərə geniş yer ayırır. Bundan başqa işğaldan azad olunan Ağdam və Füzuli rayonlarında hazırlanan reportajlarda Ermənistanın işğalçılıq siyasətindən əziyyət çəkən Əzizlərini itirən Azərbaycanlıların müsəibətləri yer aldı. Dağıdılmış binalar, tarixi və dini abidələr qeyd olunub. Azərbaycanın həyata keçirdiyi infrastruktur layihələri barədə məlumat verilib.